Deməli, icazələrin verilməsi ilə bağlı beynəlxalq yük daşımalarda sürücülər üçün problem nədir və sizcə bürokratik əngəllər hazırda da qalır, yoxsa yox? Mən deyərdim ki, bu sualın cavabını artıq Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bu gün günorta yaydığı açıqlamasında məsələyə aydınlıq gətirdi və eyni zamanda siz qeyd edən kimi elan olundu ki, artıq bu cür sənədlər elektron qaydada verilməyə başlayacaq. Yaxşı olardı ki, bu sənədlər elə əvvəldən elektron qaydada verilərdi ki, belə bir hallar da baş verməzdi. Məsələn, bu hadisənin təfəvvüratına gəldikdə isə əlbəttə ki, hər bir vətəndaşın və ya sahibkarın öz etirazını bildirmək, narazılığını bildirmək hüququ var. Eyni zamanda qurumların da öz deməli, fikirlərini açıq aydın cəmiyyətə çatdırmaq hüququ var və biz burada sahibkar vətəndaş və dövlət qurumu arasında olan yəni narazılığın deməli, ictimai müzakirə çıxarılmasının şahidiyik. Bu əslində yaxşı haldır ki, bu cür məsələlər ictimai müzakirə çıxarılır. Ona görə də nazirliyin özünə də biz çox sağ ol deməliyik, həmçinin bu məsələni qaldıran digər şəxslərə ki, bu aydın olmayan, bəlli olmayan məsələ müzakirə çıxarılır və biz də bir vətəndaş kimi, ekspert kimi öz fikirlərimizi bildiririk. Bir də deməli, sizin sualınızın əvvəlinə qayıdım ki, bu məsələlərin ən gözəl həlli yolu sənədlərin elektron formada verilməsidir. Onu da ki, Nəqliyyat Nazirliyi, daha doğrusu Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi bəyan etdi. Çalışmaq lazımdır ki, bu cür proseslər olmasın. Xüsusən də daşınma, logistika şirkətləri arasında. Çünki daşınma, logistika bugün dünyada bu pandemiya dövründə əsas vacib strateji bir şirkətlərə çevrildi. O cümlədən həmçinin bizim vətəndaşlarımızın biz həmişə yanında olmalıyıq, necə ki dövlət yanındadır. Bugün Azərbaycanda hər kəs sərbəst olaraq sahibkarlıq fəaliyyəti ilə məşğul ola bilir, heç kim onlara maneçilik də törətmir. Ümid edirəm ki, bu məsələ də yaxın vaxtlarda öz həllini tapar və anlaşılmazlıq aradan qaldırılar. İldəniz bəy, bir məsələyə də toxunaq. Sizcə icazə sənədlərinin verilməsi, sürücülərə bu sənədlərin verilməsi prosesi uzun deyil ki, çünki günün hadisəsini dəyərləndiririk və mütləq şəkildə bu məsələni də təhlil etməliyik. Ümumiyyətlə, bu məsələyə başqa cürdə yanaşa bilərik. Bu prosesin, əgər proses uzunsa, uzun olması zərurətdənmi doğan bir məsələdir? Azərbaycanda artıq neçə illərdir ki, elektron hökumət sistemi mövcuddur. Bir çox dövlət qurumları, nazirliklər artıq bu sistemdə fəal iştirak edirlər və vətəndaş məmur kontaktı olmadan bir çox sənədlər də əldə edilir, müəyyən işlər həyata keçirilir. Hətta bugün vətəndaş evində oturaraq və yaxud da ki, iş ofisində oturaraq sadəcə internet vasitəsilə, elektron hökumət portalı vasitəsilə bir çox işlərini görə bilir. Görünür ki, bu icazələrin də, daşınma icazələrinin də elektron qaydada verilməsi prosesi ola bilər ki, elə prosesdə imiş ki, artıq bu gündə elan olunub ki, bu sistemdə veriləcək. Əgər bu məsələ prosesdə olmasaydı, sənədlərin elektron qaydada verilməsi məsələsi bugün gündəmdə olmazdı. Yəni, bunun üçün müəyyən qədər vaxt tələb oluna bilərdi. Görünür ki, həqiqətən nazirlik bu istiqamətdə müəyyən işləri artıq görür. Sadəcə tamamlama işləri olmadığına görə düşünürəm ki, yanlışlıq qaldı. Və biz bir daha ümid edirik ki, bu məsələ tezliklə həll edilər. Burada nə vətəndaş zərər çəkməsin, nə sahibkar, nə də əlbəttə ki, dövlət qurumları. Bəs bu proqram təminatı işıq üzü görənə qədər, təqdim olunana qədər sürücülərlə qurum arasında bu istiqamətdə problemlərin, anlaşılmazlıqların yaşanmaması üçün hansı alternativlər var? Biz onları da başa düşməliyik axı. Beynəlxalq yük daşımalarda tez xarab olan məhsullar daşınır və s. və ilaxır. Onların da çox gözləmək üçün mənə elə gəlir vaxtı yoxdur. Düzdür, mən birbaşa o işlə məşğul olmasam da, amma məntiqi cəhətdən düşünəndə bu qənaətə gəlmək olur. Əlbəttə, tamamilə haqlısınız. Ona görə də mən müsahibənin ikinci hissəsində qeyd etdim ki, xüsusən daşınma, logistika şirkətlərinə biz ölkəmizdə geniş imkanlar yaratmalıyıq. Çünki qeyd etdiyim kimi, bugünkü dövrdə, pandemiya dövründə daşınma məsələləri iqtisadiyyatın aparıcı sektorlarına birinə çevrilir. Belə deyə, lokomotividir. Və siz deyən məsələyə bir daha qayıdaq, bu icazələrin verilməsi, daşınma zamanı müəyyən mal və xidmətlərin xarab olma ehtimalı, əlbəttə ki, bunlar həmişə var. Və bu məsələnin vətəndaş tərəfindən qaldırılması ictimai rezonans doğurur. Və yaxşı ki, biz bugün bu məsələni müzakirə edirik. Və onu da qeyd edeyim ki, nazirliyin açıqlamasından sonra mətbuatda belə bir məlumat yayıldı ki, cənab nazir bu məsələdən
günahı olan müəyyən qurum əməkdaşlarını töhmət verir, əməkdaşlarını töhmət verir. Bu artıq onlara xəbər verir ki, bu istiqamətdə operativ iş gedir. Və mən ümid edirəm ki, bu gün sabah bu məsələ həll edilər və bir daha təkrar edeyim ki, bizim vətəndaşımıza, sahibkarımıza zərər olmadan bu məsələ tezlikdə həllini tapmalıdır.